Bəzi ölkələr sərhədlərini Rusiya və Belarusa bağlayır. Bu da hər halda təzyiqin və sanksiyanın bir növüdür. Polşa, Latviya, Litva və Estoniya qulu sərhədlərini Rusiya və Belarusa bağlayır. UN xəbər verir ki, bu barədə Ukrayna infrastruktur nazirinin müavini Mustafa Naim bildirdi. Məlumatə görə Polşa, Latviya, Litva və Estoniya Yaxın 48-72 saat ərzində Rusiya və Belarusla məxsus yük maşınları üçün quru yollarının tamamilə bağlanacağı. Bununla da Rusiyanın tam təcridi həyata keçəcək. Ötən həftə biz rəsmi şəkildə bu səbəblə Belarusun istənilən avtomobil yollarının bağlanması ilə bağlı müraciət etmişdik. Müraciətimizə dərhal reaksiya verilib, yekun nəticəni gözləyərik, Nazir müavini qeyd edib. Qeyd edirik ki, Ukraynadakı mühaselədən, müharibədən sonra Avropa İttifaqı hava məkanını Rusiya təyyarələri üçün bağlayıb. Bununla belə Rusiya daşınmalar, quru yol, Rusiya daşınmaları quru yolu ilə keçərləşdirir. Və quru yolunda bağlananda Latviya, Litva, Estoniya və Polşa Avropa ilə qapı deməkdir bu quru yolu da bağlanırsa Rusiya düşür ağlamalı vəziyyətə. İndi Rusiya üçün Beş ana, beş də bacı lazımdır ki, əllərinə dəsmal götürsünlər və Rusiya üçün ağlamağa başlasınlar.